Salam değerli şagirdler. Bugünkü videoda 15 May 2022 ilde keçirilmiş fen müsabiqələrindən, 7-ci sinifler için keçirilmiş fen müsabiqələrindən fizika suallarının həlli ilə tanış olacaksınız. Mənə elə gəlir ki, bu imtihan, yəni final mərhələsinə görə nisbətən sadə olub. İştirakçıların hər birini təbrik edirəm, ümid edirəm, hər kəs uğur qazanar. Birinci sualdan başlayaq. Cismə təsir edən qüvvəni 30 Newton artırdıqda onun təcili deməli 3 dəfə artar. Yaza bilərik buradan. F2 bərabərdir. F1 üstə gəlsin 30. Və qüvvə 3 dəfə artıb. Digər tərəfdən yazaram ki F2 bərabərdir 3F1-ə. Tənliyin sol tərəflər bərabər olduğundan sağ tərəflər də bərabər olmalıdır. 3F1 bərabərdir F1 üstə gəl 30-a. 2F1 30. F1 də bərabər olar 15 Newton-a. Doğru cavab B variantı olar. Keçək ikinci suala. Gücün zamanlaması qrafikinə əsasən görünəşi hesablayın. Bilirsiniz ki, gücün zamanlaması qrafikində fiqurun sahəsi görülən işə bərabərdir. Bu fiqur düzbucaqlı 3 bucaqdır. 3 bucaq. Onun da sahəsini 2 də 1 AH ilə hesablayırıq. Hündürlük burada H 24-dür. A deyə ki 6-dır. Onda 6 vurulsun 24 yazarıq. Bu da bərabər olar 72 joula. Doğru cavab C. 3-cü suala baxaq. Deməli, kütləsi 6 kilogram olan cisim 2 metr saniyə başlanğıc sürətlə şaqülü aşağı atılır. Cisim şaqülü aşağı atılır. V0 2 metr böl saniyədir. Kütləsi M'dir. Yerə çatan anda sürəti olub V 8 metr bölünsün saniyə. Bizdən ağırlıq qüvvəsinin gördüyü işi tapmaq tələb olunur. Yer dəyişməsinə bir S desək, qüvvə də ağırlıq qüvvəsidir. Onu da qeyd edək burada. F ağırlıq. Deməli, qüvvə ilə yer dəyişmə eyni istiqamətdə olduğuna görə görülən iş müsbət olmalıdır. Yaza bilərik A bərabərdir. F ağırlıq vurulsun. S-i necə tapırıq? Təcili hərəkət olduğundan S bərabərdir. V kvadrat çıxılsın. V 0 kvadrat. Bölünsün 2J. 8'in kvadratı 64. Çıxılsın 2'in kvadratı 4. Bölünsün 20. 60 bölünsün 20. Bərabərdir 3 metr. Ağırlıq qüvvəsi də MJ'dir. MJ vur S yazarıq. MJ olar 6 kilogram olduğundan 60 vurulsun 3. Bərabərdir 180 joula. Doğru cavab C variantı olar. 4-cü sual. Bölgülər arasındakı məsafələri bərabər olan çəkisiz link. Linkin çəkisi nəzərə alınmır. T gərilmə qüvvəsinin qiymətini soruşurlar. Deməli, nə edirik? Hər bir qüvvənin dayaq nöqtəsinə əsasən qolunu taparıq. Deməli, 10 Newtonluq qüvvənin qolu 2 bölgüdür. Çubuğun digər kənar ucunda olan 10 Newtonluq yükün də qolu olar 4 bölgü. Gərilmə qüvvəsinin qolu 3 bölgü. 60 Newtonluq qüvvənin qolu isə 2 bölgü olur. İkinci məsələ nədən ibarətdir? Burada qüvvələrin cismi hansı istiqamətdə fırlatdığına diqqət etməliyik. 10 Newtonluq qüvvələr cismi saat əqrəbi istiqamətində fırlatmağa çalışır. 60 Newtonluq qüvvə saat əqrəbinin əksinə. Gərilmə qüvvəsi də cismi saat əqrəbi istiqamətində fırlatmağa çalışır. Momentlər qaydasına görə saat əqrəbi istiqamətində fırladan qüvvələrin momentlərinin cəmi saat əqrəbinin əksinə fırladan qüvvə momentlərinin cəminə bərabər olmalıdır. Onu da yaza bilərik. 60 Newton, yəni 60 vurulsun qolu 2. Burada görürük ki, təkcə 60 Newtonluq qüvvə saat əqrəbinin əksinə fırlatmağa çalışır. Onu da yaza bilərik. T vurulsun qolu 3'dü, saat əqrəbi istiqamətində fırladır. Sonra 10 vurulsun 2, üstə gəlsin 10 vurulmuş 4.
Sadəleşmə yaparaq. Burada olacaq 120. 3T bərabərdir 120 çıxılsın. Ondan, daha sonra 20 ilə 40-ın cəmi 60. 3T bərabərdir 60'a. T də bərabərdir 20 Newton'a. Doğru cavab B. 5-ci suala baxaq. T bərabərdir dəqiqədə 120 rəqs edəndir. Demək, bir dəqiqədə 120 rəqs edirsə, bir dəqiqə neçə saniyədir? 60 saniyədir. N rəqslərin sayı 120'dir. Bizdən nəyi soruşurlar? Rəqs tezliyinin n-ün T-yə olan nisbətini soruşurlar. Deməli, n bərabərdir N böl T-yə. N 120'dir. 120'ni 60'a bölsək alınar 2. Deməli, period da tezliyin tərs qiymətidir. Bunu da bilirik. 1 bölünsün n-dür. Yəni, 1 böl 2 də 1'dir. Bizdən tezliyin perioda nisbətini soruşur. Deməli, tezliyin qiyməti 2'dir. Perioda olan nisbətini tapırıq. 2 bölünsün 2 də 1. Bərabər olar 4'ə. Burada diqqət eləmək lazımdır. Yəni, 2'də 1'i 2'ye bölsəydik, 4'də 1 alınardı. Yəni, 0'dan %25 alınardı. 2'ni 2'də 1'e böldük, tərsinə vuranda alınar 4. Növbəti sual. K kubunu suya atdıqda, şəkil 1'de olduğu kimi suda batır. Əgər K kubunun alt hissəsinə verilmiş L kubunu bərkitsək, şəkil 2'də olduğu kimi tarazlıqda qalacaq. Doğru variantları seçmək lazımdır. Görürük ki, K cismi suda batıb, deməli, rho K böyükdür, rho su olmalıdır. Baxaq variantlara, K kubunun sıxlığı mayın sıxlığından böyükdür. Bəli, doğrudur. L kubunun sıxlığı mayın sıxlığından böyükdür. İkinci şəkildə görürük, L kubu K'nın aşağısına bərkidilib. Əgər L kubunun sıxlığı mayın sıxlığından böyük olsaydı, bu cisimlər mütləq mayədə batardı. Deməli, iki yanlışdır. K kubunun sıxlığı mayın sıxlığından kiçikdir. Bu da səhvdir. L kubunun sıxlığı mayın sıxlığından kiçikdir. Bəli, bu doğrudur. L kubunun sıxlığı K kubunun sıxlığına bərabərdir. 5-ə diqqət edəsək, K ilə L-in sıxlığı bərabər olsaydı, K birinci şəkildə olduğu kimi mayədə batdığına görə, demək, L ilə K da mayədə batmalı idi. Deməli, 5 səhvdir. Doğru cavab 1 və 4 olar A variantı. Növbəti suala keçək. Maddi nöqtənin çevri üzrə bərabər sürətdə hərəkəti zamanı yarım period ərzində getdiyi yol 9 metr olarsa, yarım period ərzində getdiyi yol, yəni T bərabər T böl 2 olanda, gedilən yol çevre uzunluğunun yarısına bərabər olur. 2 pi r bölünsün 2. Bunu da 2 r-i diametr kimi göstərə bilərik. Onda nə alınar? Pi d bölünsün 2. Bizdən diametrin qiymətini soruşurlar. S verilib. Onda yaza bilərik. 9 bərabərdir. 3 vurulsun d-yə bölünsün 2. 3d. Buna çarpaz vursaq. 3d bərabər olar 18-ə. D bərabər olar 6 metrə. Doğru cavab C variantına uyğun gələr. H hündürlüyündən 40 metr saniyə başlanğıc sürətlə atılan cisim 3 saniyə sonra yerə çatır. Havanın müqaviməti nəzərə alınmır, yerə dayanandakı sürəti soruşurlar. Deməli, cisim şaqülü aşağı atılırsa, təcillə sürət eyni istiqamətdə olduğundan o bərabər yeyinləşən hərəkət edir. V bərabərdir V0 üstə gəl JT düsturuna əsasən. V0 40'dır, üstə gəlsin, 10 vurulsun, 3. 3 saniyə yerə çatıb. Deməli, 40 üstə gəl 30, bərabər olar, 70 metr bölünsün saniyə. Doğru cavab B. Həcmi 400 kub santimetr olan kürə asılmış dinamometrin havada göstərişi nədir burada?
Hacmi 400 kub santimetre olan küre asılmış dinamometrin havada gösterişi verilip, deməli kürəni tamamilə suya salsaq dinamometrin göstərişi necə dəyişər? Deməli əvvəlcə cisim havadadır. Həcmi də V-dir. Deməli bizə dinamometrin göstərişi verilib. Havadakı çəki bilirik ki P0-dır. P0 nəyə bərabərdir? 8 Newtona. Sonra eyni kürəni, dinamometrdən asılmış kürəni salırıq mayenin içerisine. Onda onun çeksi P olacak. Bizden de soruşur ki, çeki necə dəyişir? Təbii ki, mayeye salmış veya qaza batırılmış cismə təsir edən Arximed qüvvəsi onun çeksinin azalmasına səbəb olur. Onda yaza bilərik ki, P bərabərdir. P0 çıxılsın F Arximed. Arximed'i də hesablaya bilərik. Romaye JV cisim düsturuna əsasən. Romaye deməli 1000'dir. 10 üstü 3. J 10'dur. Deməli 1 kub santimetr 1000'də 1'dir. Yəni 1 santimetr 100'də 1'dirsə 100'də 1. Bu da 10 üstü mənfi 6 olmalıdır. 4, 10 üstü 2 vurulsun. 10 üstü mənfi 6. Hesablayaq. Deməli 10 üstü 4. 10 üstü 4, 10 üstü 6. Bu da 10 üstü mənfi 6 ilə ixtisar olunur. Arximed qüvvəsi olar 4 Newton. Onda cismin mayedəki çəkisi, havadakı çəkisi verilmişdi bizə. 8 çıxılsın. 4 bərabərdir 4 Newton'dur. Çəki necə dəyişər deyirsə P'ni P0'a bölürük. 4 bölünsün 8 deməli 2 dəfə azalar. Doğru cavab A. Cismin hərəkət tərzini ona təsir edən qüvvədən hansı qrafiki verib kütlənin ən kiçik qiyməti hansı nöqtəyə uyğundur? Newton ikinci qanundan istifadə eləsək M bərabərdir F bölünsün A. M'in kiçik olması üçün F kiçik, A büyük olmalıdır. A'nın büyük qiymətləri 1 ilə 2'ye uyğun gəlir. F'in kiçik qiymətləri isə 1 ilə 3'ye uyğun gəlir. Kəsişmə olacaq 1. Doğru cavab A variantı. Baxaq 11-ci suala. Yayın sərtliyi 100'dür. K verilib bizə 100 Newton bölü metr. Kütlə verilib 0,8 kilogram. Bu zaman dinamometrin göstərişi nə qədər olar soruşulur. J 10 metr bölü saniye kvadratıdır. Bizdən x-i soruşurlar. Gərək şərtdə verilərdi ki, bunlar tarazlıqdadır. Çünki təcili hərəkətdə göstəriş fərqli olar. Amma biz fikirləşək ki, tarazlıq halındadır. P bərabərdir F elastikə. Onda MJ bərabərdir KX-ə. Buradan da x-i tapsaq, mj bölünsün, k'ya bərabər olar. M 0,8, j 10, k 100'dür. Deməli, 8 bölünsün 100, 0'dan %8 metrdir. O da bərabər olar 8 santimetre. Doğru cavab D. Sürtünmənin nəzərə alınmadığı üfüqi müstəvidə yerləşən cisimlər F qüvvəsinin təsiri dartılır, ipdə yaranan gəlmə qüvvəsini hesablayın. Birinci şəkildən başlasaq, deməli F qüvvəsi burada 4M yükü dartır, T1 gəlmə qüvvəsi isə M kütlə cismi dartır. Onda yaza bilərik T1 bölünsün F bərabərdir M bölünsün 4M. Çünki F 4M kütlə yükü dartır. M'lər ixtisar onlar T1 bərabərdir F bölünmüş 4'ə. İkinci şəkildə də F qüvvəsi 4M'i dartır, T2 isə 2M'i dartır. Onda T2 bölünsün F bərabərdir 2M bölünsün 4M. İxtisarlar gedir, qalır 2'də 1. Deməli T2 bərabərdir F bölünmüş 2'yə. Üçüncü şəkildə isə yenə F 4M'i dartır, T3 isə 3M'i dartır.
Onda T 3 bölünsün F beraberdir 3M bölünsün 4'e. 4M. Bunlar da ixtisar geçsə qalacaq T 3 beraberdir 4'də 3 F'e. Deməli, burada ən böyük hansı olacaq? Təbii ki, 4'də 3 F olan. 2'də 1'i də 4'də 2 kimi müqayisə edəsə, sürəti böyük olan daha böyük olar. 3 böyükdür 2'dən, böyükdür 1'dən. 3 böyükdür 2'dən, böyükdür 1'dən görək hansı variantı uyğun gəlir? D variantına uyğun gəlir. 13. Çəkisi 20 N olan tərpənən blok. Deməli, P blok nə qədərdir? 20 N. Yükün çəkisi nə qədərdir? 14 kilogram olduğundan bu da olar 140, buna da yazdım P yük. 140 newton bizdən F'in qiymətini soruşurlar. Sürtünmə nəzərə alınmır. Bəli, F bərabərdir P blok üstə gəlsin P yük bölünsün 2. 20 üstə gəlsin 140 bölünsün 2. 160 böl 2 bərabərdir 80 newtona. Doğru cevap bu. Növbəti sual. Avtomobil hansı sürətlə hərəkət etməlidir ki, mühərrikin dartı qüvvəsi ən kiçik olsun? Bu sual tipi keçən imtihanda düşmüşdü. Deməli, F dartı bərabərdir N bölünsün V-yə. Dartı qüvvəsinin kiçik olması üçün, dartı qüvvəsinin kiçik olması üçün güc də sabitdirsə, sürətin qiyməti böyük olmalıdır. Sürətlərin qiymətləri 2, 4, 6, 8-dir. Sürəti ən böyük olan D variantına uyğun gəlir. Dartı qüvvəsinin kiçik olması üçün sürət böyük olmalıdır. 15-ci suala baxaq. Şəkildə göstərilən A və B cisimləri eyni sürətlə hərəkət edir modulca. B maşını, sarı maşın, bir trayektoriyası üzrə gedir yarım çevre boyunca T1 müddətinə. A isə KL düz xəttə boyunca hərəkət edir. T1 bölünsün T2 nisbətini soruşurlar. Və eyni olduğuna görə yaza bilərəm. S1 bərabərdir VT1-ə. S2 bərabərdir VT2-yə. Sürətlər eynidir. Bizdən T-lərin nisbətini soruşurlar. T1 bölünsün T2 bərabərdir S1 bölünsün S2-yə. S1 yarım çevrənin uzunluğudur. Olar PR. S2 isə bərabərdir diametrə, yəni 2 R-ə. R-lər ixtisar olunur. P-nin qiyməti 3-dürsə, 3 böl 2, 1 tam, 10'da 5 olar. Doğru cavab A. Sürtünmə qüvvəsinin 6 N olduğu üfüqi yolda 2 kilogram kütləli cisim F1 və F2 qüvvənin təsiri ilə K nöqtəsindən L nöqtəsinə gətirilir. Bu zaman KL məsafəsində əvəzləyici qüvvənin gördüyü tapın. Əvvəlcə əvəzləyici qüvvəni tapmaq lazımdır. Deməli, F1 25 N-dur, F2 10 N və cisim sağ tərəfə hərəkət edir. Onda sürtünmə qüvvəsi kiçik qüvvə tərəfə yönələr. Sürtünmə qüvvəsinin qiyməti də bizə verilib 6 N-dur. Onda əvəzləyici qüvvəni taparıq. F əvəzləyici bərabərdir. F1 çıxılsın F2 ilə F sürtünmənin cəminə. Burada üzr istəyirəm çıxılsın olmalıdır. Onu düzəldək. F1 çıxılsın. F2 ilə F sürtünməni cəmi dedik. 25 çıxılsın. F2 ilə, yəni 16. İkisinin cəmi 16 eləyər. 25-dən 16 çıxanda 9 N. Bizdən də əvəzləyici qüvvənin gördüyü işi soruşurlar. F əvəzləyici vurulsun S. Əvəzləyici 9-dur, S 20-dir. Görülən iş olar 180. Doğru cavab B variantı olar. Başlanğıcda uzanmamış, yəni deformasiya olmamış vəziyyətdə olan yay X qədər uzatdıqda 8 yol iş görülür. Bu yayı uzanmamış vəziyyətdən, yəni yenidən 0-dan 3X-ə qədər uzatsaq nə qədər iş görülür? Burada deformasiya olunmamış haldan dartmağa çalışdıqda görülən iş -KX kvadratı bölü 2 düsturuna əsasən hesablanır.
Bir dəfə A1 bərabərdir. Mənfi KX1 kvadrat bölü 2. Bir dəfə də mənfi KX2 kvadratı böl 2 yaza bilərik. Onda işlərin nisbəti uzanmaların kvadratları nisbətinə bərabər olar. Onda x2 3x olduğundan 3x böl x yazarıq və mötəzənin kvadratı 9 eləyər. A2 bərabərdir 9 A1-ə. Yəni 9 vurulsun A1 8 idi, bərabər olar 72 joula. Doğru cavab A variantı. 18. Verilmiş lingi tazlığı saxlamaq üçün 60 Newton qüvvə tətbiq olmazsa lingin kütləsini tapın. Lingin kütləsi nəzərə alınırsa ağırlıq qüvvəsini çəkmək lazımdır tən ortaya. 1, 2, 3, 4, 5, 6, 7, 8. Ağırlıq qüvvəsi tən ortaya düşür. Burada yaza bilərik mg. F ağırlıq bərabərdir mg. Ağırlıq qüvvəsinin qolu 3 bölgüdür. F qüvvəsinin qolu neçə olacaq? 1, 2, 3, 4, 5, 6, 7. Ümumi 8 idi. 7. Bizdən də lingin kütləsini soruşurlar. Onda yaza bilərik. 7 F bərabərdir 3 mg. Yəni 3 F ağırlığa 7 vurulsun 60 bərabərdir 30 mə. Sıfırlar getdi. 3 ilə 6-nı da ixtisar etsək 2 m bərabər olar 14 kilogram. Doğru cavab D. Növbəti sual. Watt vur saniyə bölünsün Pascal hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Watt gücün vahididir. Saniyə zaman vahididir. Bu da işin vahidini verir. İşin əvəzinə də nə yaza bilərik? Newton vur metr yaza bilərik. Pascalın əvəzinə də Newton böl metr kvadrat yaza bilərik. Newtonlar ixtisar olunar. Metrin kubu. Metrin kubu da nəyin vahididir? Həcmin vahididir. İçərisində bir cins maye olan iki qab verilmişdir. Bölge arasında ölçüləri eyni olduğunu nəzərə alsaq, mayenin x və y nöqtələrini göstərdiyi hidrostatik təzyiqlərin px, py nisbətini tapın. Bu məsələnin şərtində yaxşı olardı ki, mayelərin eyni maye olduğu qeyd olunsun. Ola bilər x nöqtəsinin göstərildiyi maye bir cinsdir, yəni hər yerdə sıxlığı eynidir. Y nöqtəsinin götürüldüyü ikinci qabda da mayenin sıxlığı hər yerdə eynidir, amma bunlar fərqli mayelər ola bilər. Ona görə mayelərin eyni maye olduğunu qeyd eləmək daha doğru olardı. Amma biz verilənlərə əsasən məsələni həll etməyə çalışırıq. Hidrostatik təzyiq bilirik ki, mayenin sıxlığından hündürlükdən asılıdır. Burada hündürlük dedikdə əsasən dərinlik nəzərdə tutulur. Birinci qabda x nöqtəsinə qədər olan dərinlik hx. Neçə bölgüdür? Təbii ki, 2 bölgüdür. Y nöqtəsinə qədər olan dərinlik də deməli hy 2 bölgüdür. Deməli, təzyiqlərin nisbətini tapırıq. Px bölünsün Py. Mayelərin sıxlığı eynidirsə, rho j hx, rho j hy yazmalıyıq. Hx və hy-in hər ikisinin 2 bölgü olduğunu nəzərə alsaq, nisbət 1-ə bərabər olar. Doğru cavab B. Gölün hansı dərinliyində ümumi təzyiq atmosfer təzyiqindən 6 dəfə çoxdur? Bilirik ki, tam təzyiq atmosfer təzyiqi ilə hidrostatik təzyiqin cəminə bərabərdir. Buradan istifadə edib ρh bərabərdir P tam çıxılsın P atmosfer. H da bərabərdir P tam çıxılsın P atmosfer bölünsün ρh yaza bilərik. Bu sual demək olar ki, hər fən müsabiqəsində düşüb, yenə də burada salınıb. Deməli, tam təzyiq deyir ki, atmosfer təzyiqindən 6 dəfə çoxdur. Onda yazıram 6 P atmosfer çıxılsın P atmosfer bölünsün ρh. Qaldı 5 P atmosfer bölünsün ρh. Atmosfer təzyiqi 10 üstü 5 paskaldır, vurulsun 5. Aşağıda da 10 üstü 4 olar. Deməli, 10 üstü 4 ilə 10 üstü 5 aparsaq, olar 50 metr. Doğru cavab C. Tam təzyiqin düsturu. 22.
İpin ucuna tətbiq olunan qüvvə nə qədər olmalıdır ki, çəkisi 60 Newton olan yük tarazlıqda qalsın, blokların çəkisi və sürtünmə nəzərə alınmır. Deməli, bu qüvvə, ipin ucuna tətbiq olunan qüvvə F-dirsə, digər tərəfində də gərilmə F-ə bərabərdir. Onda aşağıdakı ipdəki gərilmə onların 2 misli olar, 2F. İplərdəki gərilmə burada 2F olar. Deməli, 60 Newtonluq yükü saxlayan qüvvə 4F'dir. 4F bərabər 60'a, F də bərabərdir 15 Newton'a. Bizdən də ipin ucuna tətbiq olunan qüvvənin qiyməti soruşulurdu. Doğru cavab B. Kütləsi 5 qram olan cismə 2 mN qüvvə təsir edir. Təcili tapın. A bərabərdir. F bölünsün M. F 2 10 üstü mənfi 3'dür. M 5 10 üstü mənfi 3'dür. 10 üstü mənfi 3'lər ixtisar olunur. Qalar 0,4 metr böl saniyə kvadratı. Doğru cavab B. Növbəti sual. Kütləsi 12 kq olan taxta qutu Ft bərabərdir 30 Newton qüvvənin təsiri ilə döşəməyə sıxılır. Həmçinin buna təsirin ağırlıq qüvvəsi 120 Newton'dur. Mg'ye bərabərdir. Bizdən reaksiya qüvvəsinin qiymətini soruşurlar. Aşağı olan qüvvələrin cəmi yuxarı olan qüvvəyə bərabərdir. Baxdığımız halda N bərabər olar 120 üstə gəlinsin 30'a. O da bərabərdir 150 Newton. Doğru cavab A. Nəhayət 25-ci sonuncu suala gəldik. Deyir ki, riyazi rəqqas 2 kənar nöqtəsindən 3 kənar vəziyyətinə 2 saniyə gəlir. Deməli, periodun yarısını 2 saniyə gəlirsə, T bərabərdir, T böl 2 yazaram. Neçə saniyə gəlir? 2 saniyə. Deməli, 2 bərabərdir, T böl 4-ə. T nəyə bərabərdir? Daha doğrusu T böl 2-yə. T bərabər olacaq 2 vur 2, 4 saniyə. Bizdən tezliyi soruşur. Tezlik periodun təs qiymətinə bərabərdir. 1 bölünsün 4 bərabərdir 0,25 Hz. Doğru cavab olar D variantı. Dəyərli şagirdlər və valideynlər, video yəqin ki, sizin üçün faydalı olar. Bu tip sualların bəzilərini eyni adlı Fizikab Telegram kanalımda da bəzi suallar paylaşılır. Onu da izləməyi unutmayın. Sağ olun, gələn videolarda görüşək.